İmam Zaman dövründə deyirlər hədis var. Möhtəbər hədisdir bu. Əmniyyət o dərəcədə olacaq ki, bir qadın dünyanın şərqindən qərbinə gedəcək, ona güldən ağır söz deyən olmayacaq. Belə bir cəmiyyət. Bir qadın dünyanın şərqindən qərbinə gedəcək, nəinki ona qarət eləsinlər, güldən ağır söz deyən olmayacaq. Bəziləri bunu eşidən kimi dərhal bu xəyalpərəstliyidir, boş-boş sözlər, nağıllardır danışırlar minbərlərdə. Bu necə ola bilər? Bugün qərb ölkələri bu qədər inkişaf eləmələrinə baxmayaraq, cinayətkarlığın sayını azalda bilməyiblər. Cinayətkarlığın sayı artır statistik rəqəmlərə görə. Əksinə cəmiyyətə nəzarət artır. Artıq kamera quraşdırıblar bütün böyük şəhərlərdə, Avropanın böyük şəhərlərində. Təhlükəsiz şəhər layihələridir. Ki da, yəni küçədə gedəndə də hamıya nəzarət eləsinlər. Bir halda ki, bu qədər inkişaf eləyiblər, bu əmniyyəti, bu təhlükəsizliyi təmin eləyə bilməyiblər. Siz deyirsiniz, bir qadın gedəcək. Heç bir nəzarət olmadan dünyanın şərqindən qərbinə gedəcək, ona güldən ağır söz deyən olmayacaq, deməli, bəziləri düşünür ki, bu utopik, yəni xəyalpərəstlikdən başqa bir şeydir. Gərək biləsən ki, İmam Zaman quracağı dövləti qurmaq mümkündür. Əgər İmam Zaman inanc, bəlkə də biraz ağır mövzulardır. Mən çalışıram bunu moizə dilində danışam. Bunlar hamısı elmi mövzulardır, ictimai mövzulardır. Mən çalışıram ki, bunu mümkün qədər sadələşdirim, sadə danışım. Suallarınız olsa sonra müraciət eləyə bilərsiniz. Bəhslə bağlı sualları olanlar müraciət eləyə bilərlər. Əgər məhdəviyyət inancı olmasa, əgər İmam Zamanın quracağı dövlətə inam olmasa, onda bizim bütün dinimiz sual altına düşür. Bizim dinimizin haqlığı sual altına düşür. Bilirsiniz niyə? Çünki hər hansı bir nəzəriyyənin qiyməti, hər hansı bir nəzəriyyənin qiyməti onun praktikliyindədir. Nəzəriyyə ona görə qiymətlidir ki, praktikidir. Yəni nə? Yəni sən bir saat burada dəyərli söz danışa bilərsən, qiymətli sözlər danışa bilərsən. Amma dərhal bugün sənə sual verəcəklər, yaxşı, əla sözlər danışdın. Amma bunu eləmək mümkündür, mümkündür bunu həyata keçirmək. Əgər dəlil gətirə bilməsən ki, mümkündür, deyəcəklər, vaxtımızı alma. Qəşəng söz danışırsan, amma bir şeyi ki, icra eləmək mümkündür, onu da mənim vaxtımı niyə görə boş yerə sərf edirsən? İmam Zaman dövləti olmasa, dini biz kənara atmalıyıq ki, bu gözəl sözlərdir, amma icrası mümkündür, kağız üstündə qalmaq üçün gəlib. Hərdən açıb baxasan, zövq alasan. İmam Zaman məhdəviyyət inancı bu dinin praktikliyini sübut edir ki, bu din icra olunasıdır, icra olunması mexanizmi var bu dinin. Səfəvilər dövrü idi, Səfəvilər dövrü bizə tanış və doğma bir dövrdür. Səfəvi şahları bu iddiada idi ki, onlar Əhl-i Beytin davamçısıdır, da, bunu bilirsiniz, Şah İsmaildan tutmuş hamısı. Ki, bunlar Əhl-i Beyt davamçısıdırlar. Onların çox böyük xidmətlər olub. Danmaq mümkün deyil. Çox böyük xidmətlər olub. Bizim tariximizin ən parlaq dövrü Səfəvilər dövrüdür. O dövrdə bir din alimi yaşayır, adını xatırlamıram, yadımdan çıxıb. Bunun torpağını zorla əlindən alıblar. Səfəvilər dövrüdür. Torpağını zorla əlindən alıblar, bu da qəzəblidir, narahatdır, nə qədər eləyir, qaytarmırlar. Tanınmış alimdir. Bir gün fürsət düşdü, hakimin yanında bir məclis idi, o zaman da ruhanilərin hörməti çox idi Səfəvilər dövründə. Şahlar legitimliyi ondan alırdılar. Ruhanilər şahların legitimliyini təsdiq edirdi. Yəni bu dərəcədə nüfuz sahibi idilər. Bir ruhani çıxıb minbərdən danışır, hakim də oturub baxır. Şah deyir, şahın nümayəndəsidir hansısa bir yerdə. O baxır, bu danışır, Əli əleyhissalamın ədalətindən danışır. Əli belə ədalətli idi, elə idi. Bu hakim görür ki, yox, bunun nəsə ürəyində söz var, bu elə belə ədalət bəhsidir. Görür, bu yanıqlı danışır yaman. Bu minbərdən düşəndən sonra cəmaat deyir, otur, kim var səninlə? Cəmaat gedir, deyir, ki, görüm, nə demək istəyirsən? Güldü, Əlinin ədalətindən danışırsan, amma nəsə sözlü adam oxşayırsan, dərdin nədir, görüm. Deyir ki, siz iddia edirsiniz, ədalət filan. Amma mənim torpağımı alıblar əlimdən zorla. Deyir, yaxşı, torpağı alıblar, bu boyda moizəyə ehtiyac yox idi. Gəlib diyarını qaytarardı. Diyarəm, indi qaytararlar torpağı. İki saat Əlinin ədalətindən danışmağa ehtiyac yox idi. Bu deyir ki, lap mənim torpağımı tutaq ki, qaytardınız. Bəs nə qədər insanlar var ki, onlara bu qədər zülm olunur? Axı siz Əlinin davamçılığı iddiasındasınız filan, o hakim ona bir söz deyir, deyir, düzdür, biz Əli əleyhissalamı çox istəyirik. Amma Əli o ədaləti ilə nə qədər hakim ola bildi 4 il? Biz istəyirik hakimiyyətdə çox qalaq, ona görə də xahiş edirəm vaxtımızı almayasan. O ədaləti icra eləmək mümkündürsə də 4 il, 5 il çəkər. Amma biz istəyirik ədaləti də sevirik, amma istəyirik hakim ola. Biz Əlinin ədaləti ilə İdarə eləsək, onda 3-4 günə dağılıb gedəcək. Biz gərək bilək ki, mümkündür. Dünya gülüstan olacaq, çox gözəl, mümkündür. Dərhal bu sual yaranır.
qərb insanında, dünyanın insanlarında. Bu dünyanı ədalətlə, rəhmətlə idarə eləmək mümkündür. Mən danışmışam sizə bunu keçmişdə yadınızdadır. Təbuk döyüşündə Peyğəmbərə terror hazırladılar bir neçə nəfər. Dillər ki, Peyğəmbəri öldürək. Vəh nazil oldu, Həzrəti Cəbrail nazil oldu Peyğəmbərə ki, ya Rəsulallah, səni öldürmək istəyirlər. Mühafizəçilərin sayını artır, bu gecə plan qurublar səni öldürsünlər. Peyğəmbər mühafizəçilərinin sayını artırdı. Mühafizəçilər o adamlar ki, Peyğəmbərə sui-qəsd eləmək istəyirlər, onları tutdular. Peyğəmbər dedi ki, dərhal azad eləyin. Azad elədilər. Onlar elə müsəlmanların içində olan adamlardı. Özlərini müsəlman kimi göstərən. Mühafizəçilər Peyğəmbər tanıyır bunlar kimdir. Səhər açıldı, dedilər, ya Rasulallah, bunları ifşa eləyək, cəmaata tanıtdıraq, bunlar kimdir? Dedi, yox, icazə vermirəm. Mədinəyə qayıtdılar, dedilər, ya Rasulallah, indi qoy tanıtdıraq, bunlar müsəlmanların içində müsəlman cildindədilər. Bunlar səni öldürmək istəyirdilər, dedi, olmaz. Qadağan elədi, qoymadı. Peyğəmbər vəfat elədi, həmin o adamlar Əleyhissəlamın evinə hücum elədilər. Peyğəmbərin vəsisini onlar məzlumiyyətə düçar elədilər, xanım Fatimə Zəhranın evini yandırdılar. Kim dünyada belə bir idarəçilik görür? Ki bu qədər insanların eybini gizlədəsən, bu qədər mərhəmətlə davranasan, həm də hökumət eləyəsən. Belə bir hökumət qurmaq olar, İmam Zaman belə eləyəcək, yoxsa mehribansılıqdan xaric olacaq İmam Zaman. Yox, İmam Zaman da ata və babalarının sünnətindən kənara çıxmayacaq. Amma o necə olacaq ki, duada var ki, tuzillu bihən nifaq və əhluha. İmam Zaman quracağı dövlətdə münafiq ikiyüzlülər zəlil olacaqlar. Bu necə baş verəcək? İmam Zaman ifşa eləməyəcək, bilirsiniz? Bunu keçmişdə demişik, bəzi sözlər təkrardır, mən xatırlamağa məcburam. Din qüdrətə çatanda, qüdrət sahib olanda, 200-lü adamların sayı çoxalır. Çünki onlar görürlər ki, dindarlar əzizdir, Məkkə fəth olundu elə Peyğəmbər zamanında. Məkkə fəth olundu, din qüdrətə çatdı, Əbu Süfyan müsəlman zildinə girdi. Çünki gördü ki, mümkündür başqa cür. Çünki gördü ki, müsəlman olanda bu cəmiyyətdə əziz olursan, ona görə münafiqlik belə yaranır. Münafiqlik dinin zəif olduğu dövrdə olmur. Din güclənəndə nifaq da çisəklənir münafiqlik. Amma İmam Zaman dövrünün xüsusiyyətinə bax. Din qüdrət sahibidir, amma deyir, orada münafiq yoxdur. Necə olacaq? Peyğəmbər münafiqləri ifşa eləmirdi. İmam Zaman ifşa eləyəcək, deyəcək, bax, bunlar münafiqdir. Necə olacaq babasının yolundan, üslubundan çıxacaq? Bəlkə şərait öz ifşa eləyəcək onları, münafiqləri. Bəlkə şərait belə olacaq ki, da insanları allatmaq mümkün olmayacaq. O başı daşdan daşa dəyəni da allatmaq olmur. İndi də bu hadisələrin şahidiyi. Dünənə qədər bəzi dövlətləri zalim olduğunu insanlar başa düşmürdülər. Bugün artıq hamı başa düşməyə başlayır. Dünənki dövrə qədər demək olmurdu ki, filan dövlət işğalçıdır, zalimdir. Bugün artıq Türkiyə də bunu deyir, bugün artıq Ərəb ölkələri də bunu deyir. Yavaş-yavaş gəliblər bunu deməyə. Şərait özü onların kimliyini ortaya qoyur yavaş-yavaş. Üzə maskalar ki, vurulmuşdu, onlar yırtılmağa başlayır. İmam Zaman dövründə vəziyyət bəlkə bu qədər şəffaf olacaq ki, artıq nifaqın, ikiyüzlülüyün mövcudluğu sual altına düşəcək. Çünki allatmaq mümkün olmayacaq insanları. Mən sözümü yekunlaşdırmaq istəyirəm, vaxtınızı çoxalmayam. İndiyə qədər din icra olunmuyor. Dinin əsas problemi budur. Allah bizə kitab göndərib, Quran. Amma bu din icra olunmuyor. Peyğəmbər zamanında vaxt yox idi bu dinin bütün hökmləri icra olunsun. 23 il ərzində Peyğəmbər bu dini bərqərar eləməyə imkan tapa bilmədi. Çünki bu hələ təzə doğulmuşdu. Əleyhissəlamı da öldürdülər. Din haçan icra olunacaq, onu bizə İmam Zaman dövrünü vəd eləyiblər. Allah nəzərdə tutmuşdu ki, bu din Allahın vəlisi vasitəsi ilə icra olunsun. Mən bir dənə haşiyə çıxım, təzdən qayıdım bəhsə, icazə versiniz. Ümumiyyətlə, mən sizdən soruşuram, din nə üçün gəlib? Din nə üçün gəlib? Bugün, biz bugünün dindarına baxaq, özümüzü dindarların sırası, məncə bu sizin üçün maraqlı mövzudur, ona görə haşiyə çıxıram. Bugünün dindarına baxaq ki, biz də o qrupa aidik, din adamları yox, bu yolu özümüz üçün seçmişik. Bugünün gənc dindarına baxın, bugün gənc bir adamın, dindar insanın dinə əməl eləməsi nə qədər çətindir. Din yəni elə belə də çətin olmalıdır, zatında bu qədər çətindir, din elə belə çətin olmalıdır. Yoxsa vəziyyət qarışıb dindar olmaq çətinləşib. Bugünün dindar cavanının problemi budur ki, şəhvətlə mübarizə aparsın, fəsadla mübarizə aparsın, fəqirliklə mübarizə aparsın. Başqa dövlətlərin düşmənçiliyinə mübarizə aparsın, özünü birtəhər saxlasın. Din yəni elə budur ki, insan zorla birtəhər özünü
qəbrə çatdıra bilsin, salamat çata bilsin, ruhunu sağlam saxlaya bilsin, yoxsa Allah başqa cür nəzərdə tutmuşdu? Yoxsa din zatında çətin bir şey deyir, ictimai şərait dini çətinləşdirir bəlkə. Bəlkə din elə bu qədər də çətin olmamalıdır, ictimai şərait belə gətirir ki, dünya qarışıb ki, dindar olmaq çətindir. Bəlkə ikinci cavab doğrudur. İmam zaman dövründə necə dillər xəstəlik yox. Elm inkişaf eləyir, xəstəliklərin hamısını sağaldır. Maddi sıxıntı yox, sədəqə verməyə adam yoxdur. İnsanlar bir-birinə mehribandılar. Bir-birinə mane olmurlar, kömək eləyirlər. İmam Musa Kazımın yanına gəldilər, dedi, biz sizi sevirik. Dedi, siz harada yaşayırsınız, filan yerdə. Orada necədir şərait, necə siz mehribansınız bir-birinizlə? Dedi, bəli. Dedi, bir-birinizin cibinə girib rahat istədiyiniz qədər pul götürə bilirsiniz. Dedi, ağa, yox, o düzgün iş olmaz heç. Dedi, onda çox da tərif eləməyin özünüz. Amma bizim qayimimiz zuhur eləyəndə onda elə olacaq. Onda möminlər bir-birinin cibindən rahat götürəcəklər istədikləri qədər. Heç baxmayacaq ki, nə götürdü, kim nə götürdü, nə verdi. Amma bugün möminlər mal üstə dava eləyir bir-birinə. Namaz qılanlar bir-birinə ikisi şərik olur, nə qədəsi mənə müraciət eləyir. Sayın hesabını itirmişəm. Birləşəndə müraciət eləmirlər. Ayrılanda dava düşəndə. Dava düşəndə müraciət edirlər ki, gəl bizi qəzavət elə. İkisi də dindar, namaz qılan, 5 manat pulun üstündə düşmən olurlar bir-birinə. Bu günümüzün reallığıdır. Dindarlıq budur ki, insan bütün ömür boyu fəsadla, günahla mübarizə aparsın. Yoxsa dindarlıq budur ki, insan göylərə pərvaz eləsin, Allaha tərəf getsin. Din gəlib elə adamı bədbəxtlikdən qutara, yoxsa xoşbəxtliyin zirvəsinə çatdıra. İndi din belə vəziyyətdədir ki, məni bədbəxtlikdən qutarsa böyük şeydir. O qədər çətindir. Biz niyə bu dindən ləzzət almırıq axı? Eşidirik filan kəslər ləzzət alıb, amma özümüz ləzzət ala bilmirik. Elə bir ömür günahla mübarizə aparmaq üçün yaşayırıq biz. Bir nəfər alim zarafatca belə bir misal çəkirdi, deyirdi, bəşəriyyətin vəziyyəti buna oxşayır. Elə bir futbol komandasıdır, məşqçisi ilə gedir yarışa. Bir avtobusda oturub gedirlər. Yolda bu oyuncular arasında dava düşür. Oyuncular başlayır bir-birini döyməyə, məşqçi də başlayır bunları ayırmağa. Deyir, nə məşqçinin əsl işi bunları ayırmaqdır, nə futbolcuların əsl işi davadır. Futbolcuların əsl işi budur ki, yarışa getsinlər, oynasınlar, zövq alsınlar, xoş keçsin onların günü, bunun sundular. Amma yolda dava düşüb, indi məşqçi öz əsas işini atıb bunları ayırmaqla məşğuldur. İmamların işi belə idi. İmamlar davaları, ixtilafları həll eləməklə məşğul oldular. Bunların həqiqi işləri budur, insanlıq bunun üçündürdü ki, bir-birinlə vuruşsun, dalaşsın, mənəvi dəyərləri yaşatmaq bu qədər çətin olsun. Özümüz özümüzü bu günə qoyduq. İmam zaman gələndə din əsl funksiyasını yerinə yetirəcək. Din gəlməyib ki, bədbəxtçiliklə xoşbəxtçilik arasında bizi bədbəxtçilikdən qutarsın, deyə bədbəxtçilikdən qutardıqsa, şükür Allaha böyük şeydir. Din gəlib ki, bizi göylərə uzatsın, uza zirvələrə qaldırsın. İmam zaman maneələri aradan aparacaq, dindarlığa olan maneələri. Ondan sonra deyəcək ki, da mübarizə asandır insan üçün. Çox zəhmət lazımdır. İndi gəl başda bu dindən ləzzət almağa, yuxarını fikirləşək, aşağı ilə yuxarı arasında seçimdə qalma. Din gəlib səni nə qədər mümkündür yuxarıya qaldırsın. Bu qədər enerji ki, bizlər sərf eləyirik günahla mübarizəyə, bu enerjini başqa şeyə sərf eləsəydik, haralara çatmışdı. Ona görə bizim insanların, bizim dövrün insanlarının savabı bu qədər çoxdur. Bu qədər savab Allah verir. Namazın tərifini verək, bugünkü zamanda qıldığımız namazın tərifi nədir? Namaz nədir bugünkü zamanda? Namaz budur ki, biz diyanaq Allahın huzurunda güc alaq, enerji alaq ki, bu fəsadla, günahla, mübarizədə bizə kömək eləsin. Namaz budur bizim. Ki, biraz biz aram olaq, Allahla ünsiyyətə girək ki, bu bizi saxlasın. Amma imam zaman zuhur eləyib, problemlər həll olub, maniyələr aradan gedib, indi namaz nədir? Namaz qayıdır öz əsl funksiyasına. Artıq da namaz qılanda pul fikri gəlmir adamın beyninə, çünki pul problemi yoxdur. Başqa fəsad fikri gəlmir, günah fikri gəlmir, çünki bütün şeylər, maniyələr aradan gedib, namaz olur, əssalat, meyracül mümin. Namaz müminin meyracıdır, namaz gəlmişdi meyrac ola. Namaz gəlməmişdi ki, elə ancaq bizi günahdan saxlaya. İmam zaman maksimum ictimai şərait yaradır ki, dindən insanlar ləzzət alsın, din insanları göylərə qaldırsın. Bir dənə misal deyim sizə, təyyarə diyanı belə bil, təyyarə. Gün işıqlı havadır, yayın günüdür, biz də gəlmişik gündən qorunmaq üçün təyyarənin kölgəsində oturmuşuq. Təyyarənin işi bizə kölgə salmaqdır, yoxsa bizi göyə qaldırmaqdır. Təyyarənin işi budur ki, bizi göyə qaldırsın. Din bugün bu vəziyyətdədir. Biz hələ ki, dinin kölgəsində kölgələnirik ki, özümüzü fəsaddan qoruyaq. Amma bu dinin əsl işi budur ki, bizi göyə qaldırsın. O, imam zaman dövründə mümkün olacaq. Düzdür, indi bəzi insanlar var ki, mühitdən özlərini tam azad eləyiblər. Buna çata biliblər.
Amma bu az sayda insanlardır. Çoxları bunu bacarmır. Çoxları bunu eləyə bilmir. Deyirlər Rəcətin fəlsəfəsi budur. Rəcətdə Rəcət bilirsiniz də nədir? İmam Zaman dövründə bəzi insanlar dirilib dünyaya qayıdacaq. Deyir bu kimlərdir? O insanlardır ki, öz zamanlarında maksimum çalışıblar, əlindən gələn eləyiblər. Amma özlərindən asılı olmayan səbəblər onların möminliyin zirvəsinə qalxmağına mane olub. Hətta Salman kimi bir adam. Peyğəmbər ona müjdə verdi ki, sən də rəcət eləyib qayıdacaqsan, o fəzada nəfəs alacaqsan, əsl kamillik zirvəsinə qalxıb sonra dünyadan köçəcəksən. Salman deyir, bu müjdəni Peyğəmbər mənə verəndən sonra da mənə fərqi yox idi, dünya kimin əlindədir. Mən o qədər sevindim. Bu özü çox geniş bəhsdir ki, onun üstündə dayanmıram. Dördüncü şərt nə idi? Dördüncü şərt bu idi ki, insanın ürəyində istək yarana ki, ağa tez zuhur eləsin. Biz deyə bilərik ki, biz istəyirik imam zaman gəlsin. Biz lehinəyik məsələnin. Sadəcə bizdən soruşsalar, deyirik, hə, gəlsə pis olmaz, maraqlı olar. Bizim istəyimiz bu həddədir. İmam zaman zuhurunu istəyən bütün vücudu ilə ən böyük arzusu budur ki, ağa zuhur eləsin, gəlsin və bu deyilənlər baş versin. Bir nəfər gəlir, üzr istəyirəm, vaxt uzaldım, sözümü tamamlayıram. Bir nəfər gəlir İmam Sadiq əleyhissalamın yanına, ağadan soruşur, deyir, ağa, bizim savabımız çoxdur ya 12-ci imamın sahabələrinin. İmam Sadiq əleyhissalam deyir, sizin savabınız qiymətiniz daha çoxdur, dəyəriniz daha çoxdur. Niyə? Ona görə ki, onun dövründə din əziz olacaq, dinə əməl eləmək asan olacaq. Siz isə mən qəribəm bugün, zülm altındayam. Siz bugün dinin çətin dövründə iman gətirmişsiniz, mənim yanımda siz, sizin üçün çətindir. Orada dindarlar izzətə çatır, burada dindarları təqibə məruz qalır. O da ki, sizin ibadətinizin qiyməti çoxdur. İndi mən sizə sual verirəm. Siz də cavab verin. Bizim qiymətimiz çoxdur ibadətimizin ya İmam Sadiqin dövründə olanların. Bizim ondan da çoxdur. Niyə? Onlar heç olmasa İmam Zamanı, İmam Sadiqi görürdülər. Biz ki görə bilmirik. Deməli iki dəfə çoxdur. İmam Zaman zuhur eləyəndə bizim savablarımızın qiyməti iki dəfə azalacaq. Günahlarımızın məsuliyyəti daha artacaq. İndi çox günahlarımızı bizə bağışlayırlar amma orada indi elədiyimiz günahın çoxuna görə ağır cəza verəcək Allah bizə. Bunu ki İmam Sadiq ona dedi, onda dedi, "Ağa bəs biz niyə zuhur istəyək?" Bir halda ki indi cavabımız çox, günahımıza az məsuliyyət var. Bəs onda zuhuru niyə istəyək? İmam Sadiq əleyhissalam cavab verdi ki, ona görə istəyək iki səbəbdən. Bir, Allahı sevdiyimizə görə, İmam Zamanı sevdiyimizə görə. Allah və İmam Zaman birinci səbəb. Düzdür, sənin bugün savabın çoxdur, amma sənin imamın məzlumiyyətdədir. Onun ürəyi qan içindədir, bütün bu çətinlikləri görür, onu ona nicat vermək üçün zuhur istə, təkcə özün üçün yox. Axı, o da qəm qüssə içindədir, sənin ağon dərd içindədir, sən dua elə ki, o bu dərddən nicat tapsın. Bu birinci səbəb, ikinci də insanları sevdiyinizə görə, axı, haqqı ancaq özü üçün istəməyin. Fikirləşin ki, niyə axı mən hidayət olum, dünyanın harasındasa insanlar hidayət olmasın. Cəmaatı sevdiyinizdən istəyin imam zaman zuhur eləsin ki, bu dindən tək mən yox, hamı istifadə eləyə bilsin. Bu dinə hamı hidayət ola bilsin. Bax, bu genişlikdə adama qəlb lazımdır İmam Zaman zuhurunu istənmək üçün. Heç olub həyatınızda, mən inanmıram olub. Düzdür, bəlkə də hörmətsiz deyilirəm, bəlkə də təklik adam burada var ki, onun həyatında bu olsun ki, bir günahkar görəndə onun aqibətini oturub ağlayasan, özdə sənə doğma olmayan adam olsun. Yox, biz deyir, Allah lənət eləsin buna. Biz günahkar görəndə belə deyirik. Amma insan odur ki, bir dənə günah, o günah səhnələri hərdən göstərirlər, dünyanın hər hansı bir yerində. Qafildir insanlar, günah eləyir. Heç olub ki, ürəklə istəyirsən ki, ay Allah, bax, bunları da hidayət elə. Mən sizə bunu danışmışam, deyir, bir nəfər oturmuşduq bir arif adamla, sahildə, dəniz qırağındaydı, oturub söhbət eləyirdi, bir də gördüyü o yanda oynayırlar, oxuyurlar, içki içirlər, şərab içirlər, bizə mane olur. Biz deyir, qəzəbləndir, deyir, ağabılara bəddua elə, görürsən, fəsad əhlidirlər, günah əhlidirlər, qarğış elə bunlara. Deyir, o baxdı, əlini göyə qaldırdı, hətta gözündən yaş gəldi. Ağlaya-ağlaya, deyir ki, ilahi, bunları dünyada sevindirdiyin kimi qiyamətdə də sevindir. Biz deyir, bu necə duadır, bu günahkar deyir, indi bunlar şaddılar. Allahdan istədim ki, bunlar hidayət olsun düz yola, doğru yola, düz yola gəlsinlər, qiyamət günü bunların bayramı olsun. Bunlar sevinsinlər, şad olsunlar. Bu məntiqlə yaşayan insanlar zuhur istəyir, çünki başqalarının saadətini arzu edirlər. Bir nəfər alim idi, can verirdi, deyir, gördülər, ağlayır, dedilər, siz niyə ağlayırsınız, deyir, qorxuram ki, Allah qiyamətdə məndən
soruşa ki, dünyanın falan yerinde bir Hristiyan, beş Hristiyan, milyonla Hristiyan kalmıştı. Ne kadar çalıştın onların düz yola hidayet için? İslam onlara tanıttırmak için. Korkuram ki, üzürüm olmaya. Ben bu dini tanıttıra bilmedim. Dünyada bir nefer de varsa bu dini tanımayıp, ben müqəssirəm, ben günahkaram. İnsanlara bu kadar sevgi içinde olasan, Ebu Turabi var idi, alim idi. Deyir, onu tutmuşdular, bir nefer ona işkəncə verirdi. Qamçıyla səhərə qədər döyürdü. Deyir, elə ki səhər açılırdı, bu gəlirdi ona deyirdi ki, çox çox üzr istəyirəm, sən də mənə görə avara qalmışsan, səhərə zəng yatmamışsan. O adam ki buna əziyyət verir, buna işkəncə verir. Bəli, gülməlidir, doğrudan gülməlidir. Amma insaniyyət budur. İnsaniyyət budur ki, biləsən ki, o, hətta o sənə zülm eləyən insanı da insan kimi görəsən. Qabağında ki, çox əziyyət çəkdin, səhərə qədər yatmadın. Bu İmam Hüseyn məntiqidir ki, Ömər Səd gəlir İmam Hüseynin başını kəsməyə. Ömər Səd gəlir İmam Hüseynin başını kəsməyə. Ax, İmam Hüseyn bilir ki, o cinayət ki, imamın başını bədənindən ayırasan, bu da son nöqtədir. Bu çox böyük əzaba səbəb olar. Gözünü açır, Ömər Səd kimi rəzil bir adama deyir ki, Ömər Səd, səndən başqa bir adam tapılmadı Yezid qoşununda, gələ bu işi görə. Sən niyə bu yükün altına girirsən? O deyir, ayılır biraz, biraz ayılır, qaçır gedir, qayıdır. Ömər Sədin də əzabının biraz yüngül olmasının fikrində olmaq, bu bizim imamımızdır. Ki, axır vaxtında fikirləşir ki, bəlkə buna da kömək eləyim ki, heç olmasa biraz əzabı yüngül ola. Ömər Səd diqqətsiz, sonra bilirsiniz kim gəlir və o işi görür. Kimri seçib göndərirlər ki, ged o işi gör. Hətta buna, bu insanlara qarşı belə yanaşır. 313 dənə belə insan olsa, bu məntiqlə yaşayan insan, müasir dünyada yox, bu məntiqlə yaşayan insan olsa, İmam Zamanın zuhuru bu qədər təxirə düşməz. Və 5-ci şərt onun barəsində danışmıram, o da budur ki, zuhur üçün çalışmaq, əməl eləmək, o da inşallah qalar. Gələn söhbətlərdə İmam Zaman dövlətinin xüsusiyyətlərini deyərkən ona daha toxunurum.